Beyləqan su melioriasiya sistemlərinin istismarı idarəsi iki mənbədən, Qarabağ suvarma kanalı vasitəsilə Kür çayının, Xan qızı kanalı vasitəsilə Araz çayının suyundan istifadə etməklə rayon ərazisində 51.326 hektar torpaq sahəsinin suvarılması ilə məşğul olur. Suvarma idarənin balansında olan 1298 kilometr uzunluğunda suvarma kanalı vasitəsilə aparılır ki, bunlar beton üzlüklü, nov kanal, qapalı boru şəbəkəsi və torpaq məcralı kanallardır. Hazırda suvarmanın intensivliyi nəzərə alınaraq, suvarma suyunun maneəsiz şəkildə əkin sahələrinə çatdırılması üçün torpaq məcralı kanallar lildən təmizlənir. Rayonun bir neçə istiqamətində texnikalar bu işi icra eləyir. 350 min kub metr həcmində suvarma kanallarında lildən təmizləmə işləri aparılmışdır. Bundan əlavə 69 ədəd hidrotexniki qurğu, 77 ədəd isə subartezan quyusu cari təmir edilərək istismara verilmişdir. Hal-hazırda Şərq qəsəbəsi ərazində də suvarma kanallarında lildən təmizləmə işləri həyata keçirilir. Bununla bərabər Şərq kanalında da lildən təmizləmə işləri həyata keçirilir ki, bu da fermerlərin vaxtında suvarma müddətində, optimal müddətdə suyun təminatının yaxşılaşdırılması məqsədi daşıyır. Mövsüm ərzində rayonda əkilən taxıl bitkisinin suvarılması aparılıb və biçilərək götürülüb. Hazırda isə pambığın və digər bitkilərin suvarılması davam edir. Yay mövsümündə suya tələbat artsa da, Beyləqan rayonunda ən vacib uzqar nöqtələrdə çətin suvarılan ərazilərə suyun verilməsi təmin edilib. Həmin ərazilərə çatdırılan su məhsuldarlığın artmasına səbəb olub. Bundan başqa torpaqların meliorativ cəhətdən yaxşılaşdırılması üçün idarənin balansında olan 1333 kilometr kollektor drenaj şəbəkəsinin də lildən təmizlənməsi davam edir. Bu da torpaqlardan münbitliyi artırır. Rayon ərazisində qurun suların səviyyəsinin aşağı salınması məqsədi ilə ümumilikdə 345 min kub metr həcmində kollektor drenaj şəbəkələrində lildən təmizləmə işləri həyata keçirilmişdir. Digər rayon kəndlərdə olduğu kimi Beyləqan rayon Kəbirli kəndi ərazisində də kollektor drenaj şəbəkələrində lildən təmizləmə işləri həyata keçirilir. Hal-hazırda üzərində durduğumuz uzunluğu 1.2 kilometr olan 350 hektar əkin sahəsində xidmət edən VQ6 drenaj şəbəkəsində də lildən təmizləmə işləri aparılır. Qeyd edək ki, idarənin balansında 8 ədəd nasos stansiya və 124 ədəd subartezian quyusu vardı ki, həmin nasos stansiyalar və subartezian quyuları saz və işlək vəziyyətdə saxlanılır. Hazırda rayonda mexaniki üsulla aparılan suvarmada problem yaşanmır.